Ivanov vilayət Behbudoğlu 1954-cü ildə Gəncə şəhərində anadan olub. Gəncə şəhər Mirzə Şəfi Vazih adına 16 nömrəli tam orta məktəbin məzunudur. 1971-1975-ci illərdə Gəncə Texniki Kollecində təhsil alıb və təhsilini bitirdikdən sonra Gəncə Xalçı Kombinatında işləməyə başlayıb. Uzun illərdir Gəncə səbətlərini toxumaqla məşğuldur. Ailəlidir, 3 övladı və 7 nəvəsi var. Bugünkü qəhrəmanımız peşəsinin vurğunu olmaqla yanaşı, ata-baba sənətini yaşadaraq adından da söz etdirməyə bacarıb. Sənətkarımız əl işləri ilə qədim tarixə malik Gəncədə və ətraf bölgələrdə xeyli tanınır. Bəli, doğru eşitdiniz. Uğur yolunun bu dəfəki çəkiliş məkanı Nizami yurdu olan doğma Gəncədir. Qəhrəmanımızı daha yaxından tanımaq üçün yollandıq onun mağazasına. Bir də baxdıq ki, o artıq işə başlayıb. Hətta müştərilər də var. Vilayət dayının səmimiyyəti və hər səbətin keyfiyyəti, tutumu haqda verdiyi məlumatlar diqqətimizi çəkdi. Nəhayət ona yaxınlaşıb, söhbətə bizimlə davam etməsini xahiş etdik. Bu səbət toxumağı mən əsasən atamdan, babamdan öyrənmişəm. Öz də mənim böyük marağım var idi uşaq vaxtı bu sənətə qarşı. Çox gözəl marağım var idi. O vaxtı səbət toxuyanlar, yaxşı kişilər hərəsi bir çox səbət öyrürdü. Mən də onların yanına gedirdim, onların hər sort səbətlərinə baxırdım, öyrənirdim. Yekə səbət öyrən, balaca səbət öyrənmirdi, balaca öyrən, yekə səbət öyrənmirdi. Ancaq mən onu o vaxtı, elə 12-13 yaşından onların yanına gedib baxırdım, o vaxtdan da mən bu səbəti öyrəndim. O vaxtı 93-cü ildə mən bu işə başladım. Onun da dediyi kimi, sənət ata-baba yadigarıdır. Gələk ömrün yetənə qədər onu yaşadıb, sənətkarlar yetişdirəsən ki, gələcəkdə də bu peşə yaşasın. Bizim üçün maraqlı idi. Bəs həyatının müdriklik çağında olan saçı qar kimi bəyazlamış vilayət dayının, ata-babasından öyrəndiyi bu sənəti ondan sonra davam etdirən kim olacaq? Bu sualı isə onun nəvəsi İsmət cavab verdi. Mən bu sənəti babamdan öyrənmişəm, Qurbanov vilayətdən. Mənim özümün ayrı bir işim olsa da, mən bu sənədi sevirəm və işdən yorğun arğın gəlib, təzədən bu sənədi davam elətdirirəm ki, gələcək nəsillərə çatdırım. Bu sənət çox gözəl sənətdir və gənclərə də nəsihətim odur ki, çalışın, öz sənətinizi sevin, öz işinizi sevin ki, gələcək nəsillərə ötürə biləsiniz. Söhbət arasında belə deyir. Mən bazara gələndə, burada çalışan bir çox insanın hal-əhvalını soruşuram. İstəyirəm ki, hamı həmişə yaxşı əhvalda olsun. Elə kameramıza tuş gələn bu görüntülərdən onun hər kəsdə bir böyük kimi necə xoş münasibət qurduğu bəlli olur. Bu bazar açılan bir gündən mən bu bazarda iştirak edirəm. Mən bu mağazində bütün səbətlərimi nümayiş elətdirirəm. Bu səbətlərin bütün alıcılar bura gəlir. Hansı sor səbət istəyirsə də 20 kiloluq, 30 kiloluq, 50 kiloluq, 60 kiloluq, 80 kiloluq, toy nişan səbəti. Ondan sonra uşaq səbətləri hansı var, onların hamısının ehtiyaclarını mən təmin edirəm. Müştərilər gəlir ki, bu da mənlə bir yerdə olur, bir ünsiyyətdə olur, ya onları işləyicini qəbul edirəm. Elə olur ki, mən burada, məsələn, qarğı da var, elə xaricdən qonaqlar gələndə bura, mən burada qarğı ilə öz sənətimi nümayiş elətdirirəm, onlara klas göstərirəm. Onlar nə lazım olsa ki, mən bu Gəncənin, istəyirəm ki, bu Gəncə səbəti yüksək səviyyədə inkişaf eləsin. Biz vilayət dayı haqda çox eşitmişik. Onun əl işlərindən hər birimiz xəbərdarıq. Fəaliyyəti dövründə sənətkar ölkəmizi bir çox ölkələrdə təmsil edib. 2013-cü ildə Fransada Marsel Remi şəhərində olmuşam, orada tədbirdə də olmuşam. 2015-ci ildə Mehriban xanımla Paris şəhərində olmuşam. Orada da çox yüksək qarşılayıblar, çox bu səbətə maraq çox yüksək olub. Belə bir bu sənətdə çox böyük maraq var idi. Orada elə bir gəlir ki, bütün mən qarğını yaranda, qarğını işləyəndə, səbət öyrəndə hamısı elə bir gəlir ki, necə böyük bir konsertə baxırdılar ki, bu səbət maraq görəndə nə tər toxunur. Deməkdə məqsədim odur ki, bu səbət bütün dünyada elə bir məşhurdur. Bu səbətin elə bir xüsusiyyəti, mahiyyəti var ki, bunda gedən bazarlıqların hamısı ən keyfiyyətli, ən üstün, ən yaxşı mallar olur ki, bu səbətə qoyulur. Ancaq səbəti yalnız Gəncədə Bağmanlar qəsəbəsində toxunubdur. Elə ki, bu səbəti görürsən ki, əlinə alıb
aparırsan bir yere, bir rayona, bir şehre falan da deyirlər bu Gəncəlidir. Elə bir gənc ki, bu səbət Gəncənin gerbidir. O, səbətlərin necə xırdalıqla toxunduğundan danışır və bu işin heç də göründüyü kimi asan olmadığını vurğuluyor. Hətta o, uzaq məsafələrin onun işinə mane olmadığını və bütün ləvazimatları öz aldığını deyir. Bir səbəti toxunmaq üçün biz qarğıdan istifadə edirik, əsas qarğıdır. Bir də o burğu çubuqlardır. O burğu çubuqdakı o üzüm bağlarında olur o çubuqlar, hansı ki o çubuğun elə bir tellərini kəsirlər, tənəyə bağlayırlar. O yoğun hissəsini də biz alırıq səbətin qrupuna istifadə edirik. Bir səbəti elə olur ki, məsələ, baxır səbətin yekə balacalığında elə olur ki, bir gündə 3 dənə, 4 dənə, 2 dənə belə də səbətin incəliyinə baxır, yekəliyinə baxır. Deməli, bu səbətin atdığıdır, bu qəlbidir, bu cevdəsidir, bu qrupudur. Elə bir səbət 4 hissədən ibarətdir. Atdığı, qəlbi, cevdəsi, qrupu. Bu səbətin də çox möhkəm olmaq üçün əsas görürsən, bu burğu bunlardır, qrupudur. Əsas bu da burğudur, bəzək üçün qoyulur, qəşək görsəlsin deyil. Bu hansı ki, bir hadisədə 20-25 rotdan səbətdir. Qədimdən bu sənətin sirləri, incəlikləri öyrənilir. Nə qədər zaman keçsə də, heç bir yenilik bu sənət nümunəsini ikinci plana ata bilmir. Bəs vilayət dayı üçün bu işin zamanı, vədəsi varmı? Səbət örmək mövsümü odur ki, elə mən il 12 ay işləsəm, mənim işim tutarmır, il 12 ayı. Səbət örmək indi baxır, indi istirahat də lazımdır. Mən otururam elə darıxanda, elə olur, gecə saat 1-2-də yuxum gəlmək, durub gəlirəm, elə başımı qatıb işləyirəm. Həməşə də deyirəm ki, Allah bu sənəti qoyub gedən kişilər rəhmət eləsin ki, indiki yaxşı vaxtında bu sənət çox yaxşıdır. Həm adam darıxmır, oturur, bax, radio yanımda, həməşə kəpəcəfəmə qulaq açıram. Aracılarla qiymətlər indi bu dəqiqə qiymətə görə indi səbət o qədər də bahadır, ucuzdur. Bəzə 7 manat, 8 manat, 10 manat, 15 manat. İndiki qiymətlər ucuzdur bu səbətin. İndi biz qarğını bəyəxləri bahalırıq indi. Bəyəxlərim mən o qarğını
500 manat verdim, indi 1500 manat verirəm qarğıya. Ona görə də səbədə qiyməti hələ qalmır. O qədər tələbat yoxdur. Ancaq indi qarabqa olduğu üçün çox adamlar qarabqadan istifadə edir. Qarabqa da malı xarab eləyir, əzir. Ondan sonra bu yaxında bazarda bir nəfər qarabqada bazarlıq elədi. Apardı, əlindən düşdü hamısı. Təzə səbədə yığdılar, səbətə bazarlıq elədilər. Səbətin belə xüsusiyyəti ən yaxşıdır. Qeyri-adi səbətlərdir budakılar. Hamısı bazarlıq səbətidir. Buradakıların hamısı toy nişan səbətidir, uşaq rəqs səbətlərdir, ondan sonra əl səbətləridir, gül yığmaqdan ötən səbətlər də var, kosmetika səbətləri var. Bu səbətlərin hamısını mən icad eləmişəm. Mən indi səbət toxuyanlar belə səbətləri öyrənmir. Heç balaca bir kilotdan səbəti öyrənmir. Amma 50 kiloluq, 100 kiloluq səbət ölür, amma bir kilotdan səbəti öyrənmir. Onun incəliyi çoxdur, böyükdür, vəziyyəti çoxdur. Qarğını gərək o, məsələn, iri səbətləri toxuyanda qarğını 8 yerə bölür. Amma gərək onu 16 yerə böləsən. Onu da çətindir toxumaq. Şəxsən bu Formula 1 yarışında çox olmuşam. Formula 1 yarışında orada səbətləri biz aparırıq, pay veririk. Ona gedəndə mən 50-60 dənə səbət aparıram, orada bəlkə də 20-30 dənə səbət toxuyuram, hamısını pay veririk. Bəlkə səbətlərdir, onları orada pay verəndə mən, məsələn, bütün xaricdə gələn Argentinadan, Meksikadan, İspaniyadan, hər yerdən gələnlər var da orada Formula 1-ə. Bir dənə, bəlkə bir dənə səbəti ora hədiyə verəndə, onlar məsələn gedir, deyil, öz ölkələrində gedəndə deyir ki, mən bunu Azərbaycandan gətirmişəm. O, elə bil, Azərbaycanı bir dənə səbət təmsil edir. Elə olur ki, məsələn, 3 mərtəbə səbətə toxuyuram, 2 gözlü səbətə toxuyuram, fikirləşirəm ki, təzədən nə yeniliyi eləmək olar, nə olar. Bax, belə bir yeniliyi mən bu yaşında, dahası nəvəm hələ o deyirəm, bax, sən cavansan, bu yeniliyi gələsən eləyəcək, ancaq sən belə fikirləşmirsən bunu. Bu səbətdən elə dəyişikliklər oldu ki, məsələn, biz qarğını indi elə yerdən, qarğı o vaxtı sağlam qarğı olurdu. Bu qarğını indi sağlam olmadığı üçün külün qırağındakı o qədər də yaxşıdır. Mən gedib bu qarğını Goranboydan alıram. Goranboy qarğısı nəzik olur, sümük kimi olur. İstədiyin elastik olur, istədiyin forma səbədi o qarğıdan alandıra biləcək. Bir axsaqqal və sənətkar kimi onun da gənclərə tövsiyələri var. Mən bu peşəni davam elətdirəm gənclərə, özümün tələbələrim var. Onlar baxıram ki, hansı ki sənəti yaxşı tam mənimsəyir, yaxşı bilir, onlara demişəm ki, həməşə bu işi görəndə hövsələli olun, səbirli olun, sənətin qədrini bilin, sənətə elə yanaşın ki, qoy sənət sizdən dirsinməsin. Elə sənəti qəşək öyrəndə hərbəsən hörgünən, sənətin pisi yoxdur, sənətkərin pisi var. Həməşə mən ona uşaqlara demişəm ki, gələk sənəti gözəl işləyəsiniz, qəşəng işləyəsiniz ki, sənət də yaxşı alınsın. Öz peşəsinin həvəskar olmalıdır, hövsələl olmalıdır, həm də təmizkar olmalıdır. Vilayət Qurbanovun əl işlərini gördükcə, onun dünəninə boylanır. Bugünə sevinir, sabaha inam və fəxirlə baxırıq.